Salam dostlar, necəsiz? Ümid eləyirəm ki, efirdəyəm. Hə, artıq özümü görürəm. Mən burada kompüterə baxıram, niyə görə ki, sizdən suallar gəlsə onları qaçırmayım. Amma buna baxmayaraq bəzən elə olur ki, qaçırıram sualları. Telefonda bir qism suallar göstərilir, kompüterdə başqa suallar çıxır. Mən bunu başa düşəmirəm indiyənə kimi. Belə ki, axşam saat 21:00-da biz Düz Danışaq kanalında canlıda bir debat keçirməyi planlaşdırırıq. Anonsunu vermişik kanalımızda. Qonaqlarımız Nahid Cəfərov və Ruslan İzzətli olacaq. Yəni Oyan hərəkatı ilə D18. Niyə görə bu insanları seçmişəm? Əslində sizə deyim, böyük riskdir. Risk nədən ibarətdir? Hərəsi ilə ayrı-ayrı da danışmışıq. Söhbət eləmişik. Qonaqlarımız olub dəfələrli ikisi də. Sadəcə problem bundan ibarətdir ki, çoxu da mənə bu sualı verir ki, əminsiniz ki, onların fikirləri toqquşurmu ya üst-üstə gəlmirmi? Yox, bilmirəm əslində. Təşəkkür edirəm. Çay gəldi. Yenə də Köln fincanında. Bu Köln fincanı barədə danışacağam birazdan sizə. Özünüz artıq tutmadınız söhbəti. Nə deyəcəydim? Bu iki qonağımızın fikirləri nə dərəcədə üst-üstə gəlir, nə dərəcədə bir-birindən ayrıdır, bilmirəm. Və bunu efirdə kəşf edəcəyik yəqin ki, hər birimiz. Efirdə bunu təşəkkürlər. Efirdə bunu özümüz görəcəyik. Çünki debat nə zaman maraqlı olur, bilirsiniz? Yəni insanların fikirləri bir-biri ilə tamamilə ziddiyyət təşkil edəndə onda təbii ki, söhbət maraqlı olur. Suallar, yəni qonaqlar bir-birini necə deyərlər, təşviq edirlər, bir-biri ilə mübahisə edirlər. Birbaşa bizdə mübahisə yoxdur debatda, bilirsiniz. Freestyle mübahisəsi deyil bu. Show, teatr, sirk deyil. Bizim xahişimiz adətən belə olur ki, qonaqlarımız bir-biri ilə yox, moderatorla söhbət eləsinlər və moderator sualları yönləndirir hər iki istiqamətdə. Və ciddi vaxt limiti var bizdə. Çünki başqa debatlara baxanda bilirsiniz, yəni görürsən ki, bu ya qışqırıq-bağırıq olur, ya şüur axını deyirlər buna, yəni rus dilində potok saznaniye belə bir anlayış var, ya ingilis dilində stream of conscience deyirlər buna, yəni adam ağlına gələn elə uzun uzadı dayanmadan, bişir düşür eləmədən, daxili prosesdən keçirmədən elə ağlına gələni biri-biri ilə uzlaşmayan mövzuları hamısını qatır-qatışdırır bir-birinə. Təəssüf ki, bəzən biz bunun şahidi oluruq və jurnalist olaraq bunu kənardan izləmək çox çətindir. Adam deyir ki, mən burada nə edirəm ümumiyyətlə və kimlə danışıram. Amma bizdə belə hallar olmur. Allahdan bizdə belə hallar tez-tez olmur. Nəysə, çox danışdım, uzun sözün qısası. Saat 21-də Bakı vaxtı ilə 21, Amsterdam, Berlin 18 və Vaşinqton 12. Nahid Cəfərov və Ruslan İzzətli, D18 və Oyan. Belə ki, sualları xahiş eləmişəm ki, həmin o anonsun altında verəsiniz. Sualları əvvəlcədən, yəni sualları mən seçəcəm. Əvvəlcədən qonaqlarla heç vaxt paylaşmıram. Hansı suallar seçiləcək, hansıları seçilməyəcək. Qonaqlarımız bilmir və hazırlaşa bilməzlər əvvəlcədən. Belə nitq hazırlayıb, gəlib çıxıb qarşınızda, belə mən elə yaxşı hazırlıqlı gəlmişəm. Belə olmur bizdə adətən. Debatlarımıza baxanlar bilirlər bunu. Və ən əsas, ən yaxşısı, mənim ən çox yəni istədiyim, sevdiyim üsul suallar chatda verilsə. Çünki əvvəlcədən baxmada, yəni baxmayın da Facebookda verilən sualları gözdən nəzərdən keçirmək olar, ehtimal eləmək olar ki, hansılar veriləcək, hansılar yox, amma chatda verilənlər dərhal mən özüm görürəm o sualları, maraqlıdırsa verirəm. Hazırlıqsız olur, yəni belə canlı olur. Və yenə də niyə görə bu ikisini seçmişəm bu dəfə? Xahiş etmişəm, müraciət etmişəm. Yəni belə olmasın ki, mən oturub kənardan seçirəm insanları. Onlar da baş üstə deyə deyə gəlir. Yox. Yəni özüm üçün seçdim, sonra xahiş elədim, müraciət elədim və Allahdan ikisi də qəbul etdi. Bilirsiniz, son prosesləri müşahidə edərkən məndə belə bir fikir yaranıb ki, artıq yeni nəslin yeni müxalifəti anlayışı formalaşmalıdır biraz. Bunu o biri klassik müxalifət deyilən partiyalara hörmətsizlik etmədən deyirəm.
Yəni onların öz yeri var və onların öz tövhələri var. Bunu ona onun üçün deyirəm ki, mənim hər bir sözümə yapışanlar, hər bir sözümü söz eləyənlər var. Ona görə sizə öz fikir axınımı biraz aydınlaşdırmaq üçün deyirəm bunu. Amma yeni nəsil üçün yeni üsullar, yeni yanaşmalar, yeni yollar və yeni nəticə ürətə biləcək, istehsal edə biləcək qruplar lazımdır və bu qruplarımız var da, sadəcə onlarla tez-tez danışmaq lazımdır, mən belə fikirləşirəm. Və bu zibatın bir məqsədi də mənim üçün budur ki, mən də öyrənim, eşidim onların müəyyən ssenarilərə, müəyyən inkişaflara olan yanaşmasını, onlardan çıxış yollarına baxışlarını və biri-biri ilə söhbət eləsələr, yəni yaxşı olar. Hamid Abdullayev, Ali Yaqublu fotolar paylaşıb, gördünüz, daha doğrusu Nayə Cəfərov paylaşıb, bugün baxın. Görməmişəm, baxacam. Hamid, başlayın, bu mesajlar yuxarı aşağı gedir. Hamid Abdullayev, yenə də eyni mesaj gəlir. Siz də canlı yayıma çıxın, bir dəfə hamı baxsın. Rəşad Məmmədova müraciətdir bu. Rəşad Məmmədov yazır ki, ölməsəm və ya həbs olunmasam, yarın mütləq izləyəcəm, maraqlı olar məncə. Rəşad bəy, sizə nə ölüm, nə də həbs olunma diləyirik. Təbii ki, inşallah hər şey yaxşı olar və sabah baxarsınız. Suallara baxıram, üzr istəyirəm 1-2 saniyə. Salam olsun, Cəmal Cavad, siz haralısınız, maraqlıdır. Cəmal bəy, yəqin ki, mənə aiddir bu sualda, mən belə başa düşürəm. Cəmal bəy, mən azərbaycanlıyam. Başqası, pafoslu olmasın, yəni bu mənim səmimi cavabımdır bu suala. Ölməsəm, cavab vermişəm yeri gəlmişdi, yəni dəfələrlə bu suala cavab vermişəm. Suallar hələ ki, yoxdur. Baxanlar var, suallar yoxdur. Belə ki, debatdan danışdıq. Bundan əlavə, bunu da deyim sizə, Avropadan, AKM-dən mənə müraciətlər gəlib və onlar da efirimizdə bəzi, yəni öz nöqtəyi nəzərlərini çatdırmaq istəyirlər. Yanılmıramsa, əgər indi bu saat dəqiqləşdirim adı, çünki yanlış deyərəm, Əhməd Cəlaloğlu bəy. Bizə müraciət edib və efirimizə gəlmək istəyib və mən əvvəlcədən tərəddüd elədim. Cavabım belə idi ki, verin mənə bir neçə gün verin, mən düşünüm bu barədə, sonra cavab verərəm. Sonra düşündüm ki, ədalətli yanaşmaq lazımdır. Üstə açıq kətdən bilmirəm nəyə aid yazılır bu. Yəni, sonra fikirləşdim ki, ədalətli yanaşmaq lazımdır. Mən Əhməd bəyə əvvəlcədən dedim ki, Əhməd bəy, ona hazır olun ki, mən sizin deyəcəyinizin çoxuna inanmayacağım və məndə belə ola bilsin ki, ön yargı var. Niyə görə inanmayacağım? Elə ona görə yox ki, mənim sizinlə şəxsi qərəzliyim var. Yox. Məsələ ondadır ki, artıq sizin təşkilatdan həqiqətə uyğunluğu şübhəli olan məlumatlar çox görmüşəm və görməkdəyəm. Hələ də davam edir bu axın. Ona görə bu fonda siz nə dərəcədə, yəni mən nə dərəcədə həqiqətləri eşidəcəm yoxsa yox, problem deyil. Mən həqiqət olmayan məlumatda əsəbləşirəm. Ona görə yox ki, özümə görə. Mən çox, yəni, yanlış məlumatlar eşitmişəm həyatımda. Mən ona görə əsəbləşirəm ki, mənim auditoriyam qarşısında çıxış eləyən, yəni mənim auditoriyama sanki saygısızlıq olur. Bu insanlar mənim adıma inanıb gəlib baxırlar mənə. İndi, nəyəsə, uzun sözün qısası. Mən fikirləşdim və mesaj yazdım dünən gecə bizim vaxtla. Dedim ki, Əhməd bəy, gəlin efirmə, gəlin gələn həftə, yəni özümüzə gələn həftə, vaxtı müəyyənləşdirək. Gəlsin, danışsın məncə. Niyə görə? Çünki əgər ki, təşkilatın ünvanına bəzi məsələlər, bəzi şeylər deyilirsə, niyə ki, yox? Niyə ki, yox? Təşkilatın, yəni bunu müəyyənləşdirmək istəyirəm və məncə də bu artıq müəyyən olundu ki, Əhməd Cəlaloğlu Musavat AKM adından danışmaq iqtidarındadır. Yəni, bu səlahiyyəti var. Bu səlahiyyəti varsa, məncə gəlsin danışsın, suallarınız olsa onları yönəldəcəm.
yönləndirəcəm. Daha doğrusu biz vaxtı müəyyənləşdirək, mən bu barədə anons verim, sonra sizin suallarınızı gözləyirəm. Vəfa Qasımova və qoşulan hər kəsi təkrar salamlayıram. Gəlin suallara baxım. İsmail bəy, İlqar Məmmədov və Əli Kərimli arasında debat təşkil etmək fikriniz varmı? Cəmal bəy, təbii ki var. Təbii ki fikrim var, amma bilirsiniz ki, Əli Kərimli bizim efirimizə gəlmir. İndən belə, biz yaranandan bəri gəlmir. Yəqin ki, öz səbəbləri var və onun o səbəblərini araşdırmaq niyyətində deyiləm. Mən dəfələrlə müraciət eləmişəm ki, gəlsin, gəlmir. Bu fikrini dəyişdirsə, hər hansı bir zamanda gələ bilər. Biz məmnuniyyətlə ondan gələn bu müraciəti dəyərləndirib müsbət cavab verəcəyik, indidən deyirəm. Amma hələ ki, yəni problem məndə deyil. Və debata gələn şəxs ilk öncə üz-üzə gəlməlidir ki, bir salam aleyküm olsun, bir ünsiyyət yaransın, bir söhbət eləyək, danışaq, sonra bu adamı debata çağırarlar. Yəni, məncə, ən sadə, bəsit məntiq budur. Qalxım yuxarı suallarınızı oxuyum. İsmail bəy, salam, bizim millət olaraq inkişafımız necə olmalıdır, necə edək ki, üzr istəyirəm, elmi, mədəni və iqtisadi cəhətdən inkişaf edək. Vahid İsmailzadə. Vahid bəy, çox gözəl sualdır. Suala görə təşəkkür edirəm. Mən indi bu saatçı dostlarımın divarında boşanma statistikası ilə bağlı həngamə barədə bir status oxudum ki, niyə görə bu statistika sizi o qədər də narahat edir? Niyə görə, vay vay, niyə boşanırlar deyə belə, necə deyim, ehtiraslı münasibətlər göstərilir. Niyə görə indi deyəcəklər ki, İsmailin başı xarabdır, gör nədən sual verilib, nədən cavab verir? Mənim cavabım bu oldu ki, o vaxta qədər ki, gəncləri dünyaya gözlərini açmadan evləndirirlər valideynləri. Boşanmalar olacaq və çox olacaq. Çünki insanlar yavaş-yavaş, biz indi 80-ci, hətta 90-cı illərin Azərbaycanında yaşamırıq. Gənclərin və insanların çox şeylərə gözləri açılır. Çünki dünya kiçilib, Facebook var. Sosial medialar var, məlumat var, məlumata çıxış var. O mənim gəncliyim deyildi ki, mən 17 yaşında gecə saat 3-ə qədər, 4-ə qədər yatmırdım ki, türkçə radio proqram eşidim, TRT-yə qulaq asırdım mən. Və o proqramlar yalnız gecə bizə çatırdı, çünki sovet radioların bəziləri sönürdü. Yəni, efirdə saat 2-li idi də, yəni böyük xırıltı ilə, səslə, mənim yazılarım da durur indiyənə kimi, xəbərləri yazırdım, musiqini yazırdım. Bilirsiniz, mən gecə 3-ə qədər, 4-ə qədər mən qalmalıydım ayaqda ki, mən eşidim onları. Ümumiyyətlə, dilimə, qulağıma türk dili gəlsin. İndi kanalları açırsan, yəni 100 kanal, neçə kanalınız var orada, bilmirəm, çoxdur, xeylidir. Mən Vaşinqtondan izləyirəm canlı lazım olsa. Yəni, dünya dəyişdi, başa çürsüz. Və bizim mədəniyyəti və elmi və hər şey inkişaf etdirmək üçün mentalitetimiz dəyişməlidir. Bu, boşanmaya aid nəyə görə söhbəti başladım? Boşanmanın başqa hər hansı mənfi məsələnin kökündə cahillik və mentalitet durur. Elə mentalitetin kökündə də cahillik durur. Başa düşürsünüz? Bu, belə qapalı dövrə olur. Bunu düzəldə bilmirsən, çünki bu xarabdır. Bunu düzəldə bilmirsən, çünki bu xarabdır. Yəni, mentalitet və təhsil. Bunlar yoxdur. Təhsili artırmaq üçün təhsilli müəllimlər lazımdır. Təhsilli müəllimlər azdır, çünki təhsil zibildir. Başa düşürsünüz, yəni, bunu necə həll edəcəyik bir millət olaraq, bilmirəm, amma bilirəm ki, hökumətin bunda heç bir rolu olmayacaq. Hökumətə qalsa, hökumətin rolu bizi kütləşdirməkdir. Bilərəkdən edirlər bunu, çünki elə bilirlər ki, bizi qoyun sürüsünə döndərsələr, bizi idarə etməyə asan olacaq. Bunu dəfələrlə demişəm. Yeri gəlmişkən, elm və inkişaf. Mənim dostlarım bu yaxınlarda 1-2 gün bundan əvvəl Düsseldorfa getmişlər, Almaniyaya. Onlar tamam 3-cü ölkədə yaşayırlar, nə Amerikada, nə Azərbaycanda və onların tibb biznesi var. Tibbi avadanlıq biznesi daha doğrusu. Dedilər ki, yəni söhbət eləyirdi, İrandakı vəziyyətdən söz getdi. Dedilər ki, baxın, sanksiyanın altında, sanksiyanın təzyiqi altında olan İran 10-15 tibbi avadanlıq buraxan, özü də ən belə qabaqcıl tibbi avadanlıq buraxan şirkəti, özəl şirkəti orada təmsil olunmuşdu. Bu, dünyanın ən böyük tibbi avadanlıq ekspozisiyasıdır.
yani sərgisidir. İran ki biz baxırıq yuxarıdan, şimaldan baxırıq belə, yəni çoxumuz baş çıxara bilmir bu nə biçim ölkədir. Əslində sanksiyaların təzyiqi altında, sanksiyaların yükü altında 10-15 çağdaş, müasir və dünya rəqabətli şirkət göndərə bilir həmin bu tibbi avadanlıq sərgisinə. Azərbaycandan neçəsi gedər sizin zənninizcə? Bizdə ümumiyyətlə tibbi avadanlıq buraxan şirkətlər varmı? Niyə görə yoxdur? Bizim istedadımız mı çatışmır? Yox, deyə bilmərəm. Bizim biliyimiz mi çatışmır? Yox, çünki ölkə rüşvət xordur. Problem bundadır. Söhbəti nədən başladım, nə ilə bitirirəm? Burada Milahə xanımdan bir sual gördüm deyəsən. Salam İsmail bəy, niyə kanalınızda danışırsınız? Facebookda da canlını açıb orada danışırsınız. Biri də Facebookda danışdığınızı kanalınızda paylaşmırsınız. Milahə xanım, bu çox yaxşı sualdır və əslində bu suallar mənə tez-tez verilir. Çünki Facebookda mən bir vətəndaş kimi danışıram. Bir azərbaycanlı kimi danışıram və jurnalistikanın çərçivələri məni sıxmır burada. Burada öz rəyimi bildirirəm, öz subyektiv rəyimi bildirirəm. Hərdən zarafat da eləyirəm, hərdən bəlkə də necə deyim, söyüş söyürəm deyə bilmərəm, amma müəyyən sözlər işlədirəm də, başa düşürsüz. Mən öz vətəndaşlıq mövqeyimi və öz jurnalist mövqeyimi qarışdırmaq istəmirəm. Çünki sabah mənim kanalıma baxan, YouTube-da baxan insan deməsin ki, bu indi vətəndaş kimi danışır, yoxsa jurnalist kimi danışır. Orada da olur, yəni mən dünyanın ən qərəzsiz və ən bitərəf jurnalisti tacına pretendent deyiləm, namizəd deyiləm, bunu deyirəm. Orada da bəzən olur, adam daha özünü saxlaya bilmir və öz rəylərini bildirir. Amma mən bunu açıq şəkildə çalışıram ki, bildirəm ki, cəmat, bu mənim rəyimdir. Mənim subyektiv, şəxsən mənim rəyimdir. Amma bunu çalışıram az eləyim. Burada isə hər şey mənim şəxsi rəyimə bağlıdır. Ona görə Milahə xanım və bu sualı verən hər kəs, bilirəm ki, çoxunuz bu sualı vermişdi. Mən ona görə çalışıram, qarışdırmayım bu iki mediumu. Burada dostlar, Facebook dostlarım, yəni həyatımda tanıdığım dostlar, sevdiyim insanlar, orada isə auditoriya. Onun içində həm dostlar ola bilər, həm tamamilə kənar şəxslər ola bilər. Buna görə yəni belə qarışdırmırıq hər şey. Milahə xanımın sualına cavab verdim, yuxarıda baxdım. Salam İsmail bəy, ümid edirəm yaxşısınız. Bizlərlə obyektiv və qərəzsiz məlumatları bizlərə çatdırdığınız üçün təşəkkür edirik. Sizə sualım odur ki, nə üçün mühacir alveri ilə məşğul olan müsavatçılar barədə danışırsınız, ancaq bu işlə bağlı saxlanılmış Əlövsət Əliyev barədə heç bir mövqe bildirmirsiniz? Hər kəs bilir ki, o da bu çirkin işlərin içində olub və son zamanlar VHP partiyası adından Almaniyaya gələn mühacirlər bu şəbəkə tərəfindən gətirilib. Çox maraqlıdır ki, əksəriyyət bu barədə susur, sanki qorxurlar onun barədə danışma. Salam xanım, İradə xanımdır. İradə xanım, mən yəqin ki, nümayiş etdirə bilmişəm ki, bu qısa müddətdə ki, mən heç kimdən danışmağa qorxmuram. İlham Əliyevdən danışmağa qorxmayandan sonra Əlövsət Əliyevdən danışmaqdan mı qorxacam? Bundan əlavə, Əlövsət Əliyev haqqında mən heç nə bilmirəm hal-hazırda. Mənə gələn məlumatı mən çatdırıram. Mən gedib, yəni sifariş vermirəm ki, mənə müsavatdan məlumat gətirin, mənə AKM-dən məlumat gətirin, mənə ondan gətirin, bundan gətirin. Əlövsət Əliyevin həbs edildiyini biz çatdırdıq sizə. Əlövsət Əliyevlə bizim müsahibəmiz oldu. Və mən sizə bir şey deyim. Mən bu barədə düşünmüşəm əslində. O müsahibəni açıb baxa bilərsiniz. Müsahibə zamanı görürsünüz ki, mən Əlövsət Əliyevin dediklərinə inanıram. İndi belə bir anlayış var ki, təqsirsizlik prezumpsiyasıdır. Yəni, bu insanın məhkəməsi olmadan biz onu təqsirsiz hesab etməliyik. Həm onu, həm Mehdi Xəlil Bəylini, həm hər kəsi. Bizim çıxışlarımız onların təqsirli olduğunu demir. Bizim çıxışlarımız onların nəyə görə bu cür ədalətli ölkədə həbs edilməsini vurğulayır.
Yəni gəlin əyri oturub düz danışaq da. Almaniya Azərbaycan deyil, Allaha min şükür. Almaniyada insan həbs edilirsə, müəyyən şübhələr var ki, bu həbs doğru, düzgün, ədalətli bir prosesin nəticəsidir. Eləmi? Mən demirəm ki, böyük, nəhəng bir səhv olmaya bilər, ya da ola bilməz Almaniyada. Ola bilər. Ola bilər, mümkündür. Amma məntiq, tarixi təhlil və ümumiyyətlə sağlam düşüncə bunu önərir, bunu təklif edir ki, əgər bu insanlar tutulubsa, həbs edilibsə, Almaniya kimi bir hüquqi dövlətdə, deməli bu işin içində nəsə var. Əlövsət Əliyevin məlumatla, necə deyim, indi mən oturub fikirləşirəm ki, bax, mən bu insanla danışdım, mən müsahibə apardım, mən onun dürüstlüyünə inandım, indi bu insan həbsdədir Almaniyada. Görəsən, nə var bunun içində? Özümü aldanmış hiss edirəm mi? Edirəm. Amma əlimdə əlavə məlumat varmı ki, mən sizə çatdırmıram? Yox. Mən oturub mu seçdim bu məsələni? Müsavat haqqında danışım. Müsavatı qaralayım, AKM-i qaralayım, onun üstünə düşüm, bunun üstünə düşüm. Yox. Bu hadisələr mənim istədiyim ya istəmədiyim xaricində, kənarında cərəyan etdi. Mən bir jurnalist olaraq buna reaksiya bildirirəm. Sadəcə budur. Bunun içində başqa bir şey yoxdur. Madem ki bu mövzunu açdınız, İradə xanım, sizi və hər kəsi dəvət edirəm, mənim yazdığım statusa baxın. Mən statusda yazdım ki, mənim ağzımdan eşitdiyiniz tənqid və tənqidə bənzər fikirlər nə badə heç bir şəkildə bütün müsavat partiyasına aid deyil. Müsavatın daxilində sırf əgər ki belə şəxslər var ki, qanunsuz bu cür alçaq hərəkətlərlə məşğul idilərsə, onlara aiddir. Müsavatın içində dəyərli, mərd, təmiz, dürüst qadın və kişilərin olduğuna inanıram. Bunu bilirəm bir fakt olaraq, çünki çoxunu tanıyıram. Bəzilərini həyatdan, bəzilərini zahiri, bəziləri ilə ünsiyyətdəyəm. Amma bilirəm ki, onun içində təmiz, dürüst və yaxşı insanlar var müsavatın içində. Və mənim üçün, 70-ci illərdə böyümüş bir insan üçün müsavat partiyanın adı deyil. Müsavat bizim milli psixologiyada bir, necə deyim sizə, dəyərli və az qala müqəddəs bir məfhumdur. Dəyərdir. Tariximizin bir parçasıdır. Yəni, necə deyim, dindar kəsimi əsəbləşdirməyə, çalxalamaq istəmirəm, amma mənim gözümdə bir milləti sevən bir şəxs kimi, yəni dindar, dini məfhum olmasa da, Rəsulzadə bir peyğəmbərdir, şəhiddir. Onun ətrafındakilər olmasaydı və özü olmasaydı təbii ki, bizim ölkə olmayacaqdı, bizim milli anlayışımız olmayacaqdı, bizim milli özümüzü dərk etməmiz tamamilə başqa bir səviyyədə olacaqdır. Şuurun başqa səviyyəsində. Ona görə dediyim kimi, müsavat mənim üçün yarım müqəddəs belə bir anlayışdır, məfhumdur. İndi siz təsəvvür edin ki, onun içindəki proseslər, iddia edilən bu proseslər, deyəlim belə, obyektivlik naminə. Bu iddiaların yüzdə biri həqiqətdirsə, indi düşünün ki, mən necə sarsıntı keçirirəm. Mənim atam bu partiyanın adını ana-ana yaşadı və sonra öldü. Başa düşürsünüzmü? İndi baxın müsavatın gününə. İndi baxın görün ki, nələr baş verir. Baxın görün ki, nə ittihamlar irəli sürülür. Və bunlar boş ittihamlar deyil. Mən yenə də təkrarlayıram, gözünüzə baxa-baxa. Mən bu məsələyə toxunmadım. Mən bir dəfə Arif bəy Hacılı ilə Vaşinqtonda görüşəndə bu barədə danışdıq, belə səthi sual verdim, cavab verdi, məni qane etdi. Mən bu məsələyə o vaxta qədər qoşulmurdum ki, bu məsələ haqqında artıq Qərbdə yazmağa başlamadılar. Azərbaycan mənbələrinə inanmıram. Bir əlim barmaqlarında saya bilərəm ki, mən hansı Azərbaycan medialarına inanıram. Yəqin ki, onları təxmin edirsiniz, çünki onlarla ünsiyyətdəyəm, onları dəvət edirəm, öz kanalımda çıxış edirlər. Niyə görə? Çünki Azərbaycanda medianı, jurnalistikanı bilən bir tərəfə, jurnalistika prinsiplərinə hörmət eləyən şəxslər azdır. Çox azdır demək olar ki, yoxdur.
Jurnalistikada həyatın bütün başqa sahələri kimi olub bazar, olub satqın, olub malla, yəni pulla alınıb satılan bir cisim. Başa düşürsünüzmü demək istədiyimi? Ona görə Azərbaycan mediası nə yazır? Azərbaycan mühacirləri nə deyir? Mən buna o qədər də çox diqqət yetirmirdim. O vaxta qədər ki, Alman mediası bunu yazmağa başladı. O vaxta qədər ki, Alman polisi açıqlamalar verməyə başladı. Artıq oradan da mən yapışdım bu məsələdən. Niyə görə yapışdım? Kim mənə durub deyə bilər ki, Azərbaycan milləti üçün, azərbaycanlılar üçün və bizim ölkəmizin gələcəyi üçün bu məsələ əhəmiyyətli deyil? Yerindən biri dursun, desin mənə. Bunu mənə izah etməyə ya da inandırmağa çalışsın, cəhd göstərsin, baxım necə eləyir. Necə yəni bu məsələ işıqlandırılmamalıdır? Necə yəni başqa məsələləri qoymasan kənarda bunu işıqlandırırsan? Bu nə təfəkkürdür, bu nə argumentdir, bu nə mühakimədir belə? Nə cəfəng bir şeydir? Kimi aldadırlar bununla? Kimi aldadırlar bununla? Bundan əhəmiyyətli məsələ ola bilər? İddia budur ki, insanların həyatlarını məhv eləyirlər, evlərini satdırırlar, yalan yollarla Avropaya göndərirlər. İddia budur. Budur. Bu insanların həyatı məhv olur. Bunlar orada cənnətə getmir ki, kamplarda yaşayırlar. Sonra atılırlar ölkədən. 1385 nəfərdir, yanılmıram sadəcə. Siz təsəvvür edin 1385 nəfər nədir? 3 dənə Boeing 747 təyyarəsidir. 3 dənə gətirdilər Azərbaycana. Siz bu insanların hər birisinin fərdi-fərdi həyat faciəsini indi düşünün, göz qabağına gətirin. Azərbaycana qayıtmaqla qutarmır ki. İndi bu insanları süründürəcəklər. Bizim möhtəşəm dövlətimiz. Polis, prokurorluq, zir, zibil, o, bu, bandadzel, kimləri işləyəncə, kimləri tutub basacaqlar içəri. Kimlərin həyatını məhv eləyəcəklər. Psixoloji travmaları düşünün indi siz. Siz düşünün ki, Almaniyada yaşamış, azad həyatı bir az dadmış insanları təkrar qaytarırlar Azərbaycana və orada süründürürlər. Siz bunun insani faciəsini düşünün bir saniyəlik, göz qabağına gətirin. Sonra mənə deyin ki, bu əhəmiyyətli məsələ deyil. Görün necə, Cəmal Cavad Arif Hacılı suçludur bu məsələdə, bilmirəm. Ümid eləyirəm ki, yox. Çox ümid eləyirəm ki, yox. Amma, Facebookda paylaşmışam videonu. Amma onun bu məsələyə əvvəlcədən qeyri-şəffaf şəkildə yanaşması şübhə doğurur. Bunu deyirəm. Mən heç kimin üzv olmadığım siyasi partiyada dəyişikliyə çağırmıram. Üzv olmadığım siyasi partiyada istefalara çağırmıram. Mən kənardan müşahidə edirəm bunu. Bundan danışırıqsa bunu da deyim, Cəmal bəy. Mən bu yaxınlarda bu fikrimi demişəm. Mən heç kimi istefaya çağırmıram. Amma mən müsavatın qarşısında təmizlənmə, yəni necə deyim, reputasiyasının, ləyaqətinin, adının təmizlənməsi yolunun yalnız və yalnız istefalardan keçdiyini görürəm. Mən başqa yol görmürəm. Başqa cür inanmaq mümkün olmayacaq mənim zənnimcə. Budur mənim fikrim bu barədə. Xahiş edirəm. Uy, əsəbləşdim oturduğum yerdə. Bu suallara başlayın, nəzər salım ki, qaçırmış olmayayım heç bir sualı. Çətindir, çünki xeyli lentdə maşallah təşəkkür edirəm bu qədər diqqətə görə. Sual yazsanız öyrətmək olmasın, çox böyük xahişim var sizdən. Sualın əvvəlinə böyük hərflərlə sual yazın ki, mən bilim ki, bu sualdır, şərh deyil. Çünki şərhləri oxumaq efirdə bəlkə bəzilərini lazımdır, bəzilərini yox. Amma sual varsa, yəni sualın əvvəlinə bir sual sözü yazsanız, mən də görəndə təkrar dərhal görüm gözümə sataşsın. Azərbaycanda sonuncu dəfə nə zaman olmuşsunuz? Yəqin ki, siz ABŞ vətəndaşısınız, Azərbaycana gəlmək istərdinizmi? Sizi görmək istərdim Bakıda, Cəmal bəy təkrar yazır. Bu barədə çoxlu söz söhbətlər gəlir, yazır, gəzir, başlayın. Adlarını çəkməyəcəm, çünki adları da o qədər əhəmiyyətli deyil bu insanların. Adları da yoxdur belə baxanda. Amma ant hərəkatına aid insanlardır bunlar və müəyyən yeni bir resurs açıblar. Oradan bu iftiraları, yalanları püskürdürlər, qusurlar daha doğrusu.
ki güya mən Azərbaycana 2 aydan bir gəlirəm, mənim viza almaqda problemim yoxdur. Nə bilim, nə bu cür məlum ki, mən səfirliyə işləyirəm, yəni Azərbaycanın Amerikadakı səfirliyinə işləyirəm mən və ANS-in casus şəbəkəsinə aidəm. Son dəfə Azərbaycana 2016-cı ilin avqustunda gəldim və 2017-ci ilin martında düz Novruz bayramı idi, getdim. Novruz bayramı ərəfəsi idi ondan əvvəl. Təqribən martın 11-12-si belə bir tarixdə getdim. 2017-ci ilin martından Azərbaycana gəlməmişəm. Azərbaycan pasportum var idi, onun tarixi bitdi. Bu pasportun tarixini uzatmaqdan qorxuram. Mən səfirliyə gedib pasportu, mən səfirliyin qapısından keçmək istəmirəm. Başa düşürsünüzmü? Mən səfirlikdə olmamışam bir yalan olmasın təqribən 10 il. 10 il əvvəl mən Amerika pasportunu aldım 2009-cu ildə və ora viza aldım, getdim Azərbaycana Amerikan pasportu ilə. Məni Azərbaycan dövləti öz vətəndaşı sayır. Baxmayaraq ki, mənim cibimdə Amerika pasportu olsun, Norveç pasportu olsun, Zelandiya pasportu olsun. Yenə də mən Azərbaycan müvafiq qanunlarına görə Azərbaycanıyam. Ona görə mənim Azərbaycan pasportum da oldu, əldə etdim. Gəldim, dedim ki, mən sizin vətəndaşım, dedilər, bəli, dedim, onda pasport verin, verdilər. Belə. Bu pasportun tarixi bu ilin, deyəsən, sentyabrın 15-mi, 14-mü qutardı, bitdi. Və mən bu pasportu yeniləməyəcəm. Belə bir niyyətim yoxdur, çünki qorxuram. Çünki Azərbaycan səfirliyinə müraciət eləməkdən qorxuram. Bu alçaq binamus insanlar yazır ki, mən Azərbaycana hər 2 aydan bir, 3 aydan bir gedirəm də, gəlirəm də, heç bir mənə təhlükə yoxdur orada, mən rejimin adamıyam. Bilirsiniz, biz bir millət olaraq, o vaxt millət olacağı sözün əsl mənasında ki, biz yazılan, deyilən məlumatı hər hansı daxili tənqidi düşüncə prosesindən geçirəcək. Bunlar çox və çox alçaq iftiralardır. Bilirsiniz, bizdə günahı, təqsiri olmayan adamlar günahkar və təqsirkar insanlar qədər özlərini doğrultmalıdırlar ki, yox, mənim günahım yoxdur. Başa düşürsünüz. Budur məsələ. Azərbaycana gəlmək istərdim təbii ki, mənim ölkəmdir. Amma yalnız o zaman ki, mən orada lazım olum. Mən bunu dəfələrlə demişəm efirimdə cənab. Bağışlayın, Cəmal bəy, adınızı təhrif etmək istəmədim. Qamid Adana, İsmail bəy çox maraqlıdır, dövlət telekanalları xırda bir məsələ olanda bağırır, amma mühacir alveri haqqında heç nə demirlər, özəlliklə də Mir Şahin. Sizcə hökumətin bu işdə ortalığı varmı? Qamid Adana yazır. Həmid bəy, təşəkkür edirəm bu suala görə, möhtəşəm sualdır, ona keçəcəm. Və bu arada dünən bizim sizlə balaca bir münaqişəmiz də yox, yəni sözümüz çəp gəldi. Mən təşəkkür edirəm göstərdiyiniz anlayışlı rəftara görə və yazdığınız şərhi sildiyinizə görə. Təşəkkür edirəm, bu yadımdadır mənim. Və bu suala gəldikdə. Ən gülməlisi, ən maraqlısı budur ki, hökumət kanalları və hökumətin mətbuatı mənlə sizdən soruşacaqdım. Çünki mən xaricdən bəlkə hamısını görmürəm. Deyəcəkdim ki, mənə elə gəlirmi, yoxsa doğrudan da hökumət bu barədə barbar bağırmır, nədənsə, çox müəmmalı səbəblərdən. Düzdür, dediyin, özünüz dediniz ki, bu çox çox maraqlıdır bu, dövlət kanalları xırda bir məsələ olanda barbar bağırır. İndi susublar, dilləri çox naməlum bir yerdədir, inşallah oradan çıxmasın. Hökumətin əli varmı burada? Əminəm ki, var. Yəni, iddialar nədən ibarətdir? İnsanlar pul verib, iddiadır bu, yenə də iddiadır, hələ təsdiqlənməyib, amma mən bu iddiaların bəzilərinə inanıram. Bəzilərindən deyəndə çoxuna, çoxuna da deyəndə ki, faktiki hamısına. İddia budur ki, insan Bakıda gedir pul verir, ona müəyyən siyasi partiyadan sənəd yazırlar ki, hə, bu adam bizim üzümüzdür, siyasi təqiblərə məruz qalır və s. və eləxir. Və sonra
Həmi prokurorluqdanmı deyim, həmi polisdənmi deyim, bir sənəd də alırlar ki, hə, biz bunu həbs eləmişik. Azərbaycan prokurorluğu və Azərbaycan polisi niyə görə hamıya sənəd belə cənfəşanlıq göstərərək sənəd verir ki, mən səni tutmuşam, mən səni basmışam içəri, filan beş məkan. Niyə görə özlərini biabır eləyirlər? Xeyir ola. Yəni, siz harada görmüşsünüz ki, diktator rejiminin polisi sənə arayış verir ki, mən səni tutub döymüşəm, basmışam, təqib eləmişəm və s. və ilaxır. Ağla batandır bu. Hı? Yəni, inanırsınız siz buna? Mən inanmıram. Mən burada oyun görürəm. Bu birincisi. İkincisi, mən çoxlu profillərdə bunu görmüşəm. Bilirsiniz, birdən-birə mənim profilim, mən profilimdə illərdir 200-300 nəfər vardı. Bunlar yalnız yaxın dostlarımdır. Birdən-birə indi mənim profilimdə 5000 dostum var. Hamıya, troll olmayanlara, hamıya şadam. Troll olanları da yavaş-yavaş təmizləyirəm, amma hamını qəbul eləyirdim. Hamını qəbul elədim. Dedim ki, burada telekanal var, bizim populyarlıq var, dəstək olar bizim telekanalımıza gəlsinlər. Dost olmaq istəyirlər, gəlsinlər. Və onların hər birisini fərdi-fərdi şəkildə təmizləyirəm. Görsəm ki, trolluq eləyirlər, söyüş söylərlər. Ya çaxnaşma salırlar və s. və ilaxır. Çox profil birdən-birə gözümə sataşmağa başladı mənim dostlar. Bu barədə fikirləşin. Yəni, mən çox şeyi bilmirəm bu dünyada. Amma mənim müəyyən üstünlüklərim var da. Yəni, mənim müəyyən şeylərdən başım çıxır, belə deyim. Çox şeylərdən başım çıxmasa. Mən vəziyyəti görən kimi, yəni buna social intelligence deyirlər. Başlayın, biraz özümü tərifləyim də icazənizlə. Social intelligence deyirlər buna, yəni sosial vəziyyətlərdə, yəni orada-burada ağıllılıq, belə bir anlayış var, ingilis dilində məfhum var. Yəni, mən bir otağa girən kimi, bir saniyənin içində belə baxıram, bilirəm ki, nə baş verir burada. Gərginlik varmı yoxsa yox? Kim kimdən dostu, kim kimdən düşmandı, kim kimə necə baxır? Yəni, mən belə şeyləri tuturam. Yəni, bu, ola bilsin ki, mənim təbiətimdə olan bir şeydir. Mən bu şəkillərdə, bu profillərdəki şəkillərə baxıram. Çoxunun şəkillərinə baxıram. Bu bir deyil, iki deyil, on deyil. Bilirsiniz, insanların profillərində ay bu insanı tutublar. Hər iki qolunda polis. Dartıb aparırlar. Adam qışqırır, polis də gülümsəyir. Yəqin ki, bunu deməkdə düzgün deyil bunu deməkdə. Çünki indi bunu başa düşəcəklər, tutacaqlar. Amma mən belə ifşa etmişəm çoxunu. Azərbaycan polisi ha vaxtdan bəri gülümsəyir sən tutub dartıb aparanda, polis maşınına atanda. Harda görmüsüz bunu? Niyə görə gülümsəyirlər? Utancından. Utancından niyə görə? Çünki bu qurama bir səhnədir də. Başa düşürsüz məni? Çoxdur, ey belə şəkillər. Açın, baxın bunları. Görün bunları. Adam qışqırır, bağırır, diyor ki, mən indi ağrıdan öləcəm. Polis də gülümsəyir, belə utana-utana, gözlərini gizlədə-gizlədə. Jurnalist də bunu çəkir. Yaxşı da, yəni, yaxşı da, bu qədər də yox. Mənim anamın həmişə bir sözü vardı. Mən, ümumiyyətlə, həyatımda anamı aldatmağa cəhd eləməmişəm. Bir iki dəfə ola bilər. Yəni, çünki mümkün deyildi, anamın gözü rentgenidir. Amma şahid olmuşam ki, başqaları ona kələk gəlməyə çalışıb. Anamın həmişə belə bir ifadəsi vardı. Adama belə baxırdı, özü də pis baxırdı. Deyirdi ki, axmaq özünsən. Başa düşürsüz, bu mənim yadımda qalıb. Mən həmişə indi mənə nömrə gəlməyə çalışan da adam, mən baxıram, deyirəm ki, axmaq özünsən. Ona görə burada bunu demək istəyirəm ki, axmaq özləridir. İcazənizlə sualları sarım yuxarı. Baxım görüm nə var, nə var, nə yox. Bəlkə bizi söyən var. Əbdurrahman Sənani, Arifin günahı var. Haqqeyn müsavatın törəmə təşkilatıdır. Arayışlarda məhz müsavat adından tərəfindən verilib. Haqqeyn müsavatın Avropa konsulu rolunu oynayır. Əbdurrahman bəy, bu sizin şərhlərinizdə onlarla razılaşmıram deyə bilmərəm. Yəni, belə olmasaydı mən çox təəccüblənərdim. Amma indi diplomatiklik naminə deyəlim ki, bu sizin fikirlərinizdir. Dostum, dostum mənə yazır ki, nəsə özəl mesajdı, güldürdü məni.
Biz yaqın sizi belə başı boşlara fikir verməyin. İnşallah demokratik Azərbaycan bizlərə qismət olar. Yox, bezdirmədiniz. İnşallah qismət olar. Səfirliyə getmək olmaz, Ramida Qazilova yazır. Çünki səfirlikdən uçan təyyarədə yoxlama olmur. Səfirlikdən birbaşa təyyarəyə basıb oğurlaya bilərlər. Bu işdə mahirdirlər Azərbaycan. Başlayın, adam oğurlamaqda heç məsləhət görmürəm, getməyin. Ramida xanım, mən getmirəm. Birincisi, ikincisi, Amerika vətəndaşını Vaşinqtondan oğurlamağa cürət göstərən dövlətə baxmaq istərdim mən. Çox maraqlı olardı mənə. İnanmıram ki, elə eləyərlər. Özü də Vaşinqtondan. Buna fərasət lazımdır, xanım. Belə fərasət olsaydı, Qarabağı çoxdan almışdıq. Satmamışdıq birinci növbədə, ilk növbədə. Rəfailə nə dəstək ola bilərsiniz, Nəsim Cəngirov? Bilmirəm kimdən söhbət gedir, bağışlayın, üzr istəyirəm. İstəyirsiniz, özəl mesaj yazın mənə. Xəbərim yoxdur, nədən gedir söhbət? Nəsim Cəngirov, Nəsim Cəngirov. Sual, sual, sual. İsmail müəllim, indi polis formasını alıb hər partiyada var, Almaniyada olan saxta mühacirlərin hamısının polislə şəkilləri, videoları var. Rayon kənd yerlərində polisə PPX ya 20 manat verib, hər şəkili çəkdiriblər. Həmid Abdullayev, bilirəm, mən də bunları eşitmişəm. Mən də eşitmişəm. Təəssüf ki, inandırıcı gəlir mənə. Bunlar Azərbaycan da adi bir şeydir. Bugün ən önəmli bizim üçün Rafaildir. Olsun, gözəl. Sual, bəy, sizə yazmışam Messenger-də, mümkünsə cavablandırın. Valeh Milli. Valeh bəy, bəli, görmüşəm mesajınızı, indiyənə kimi açmamışam. Səsli göndərmişsiniz deyəsən, mənim Messenger-im doludur. Çox üzr istəyirəm, bir-bir mesajları çatacam. Belə pis çıxmasın, çox üzr istəyirəm sizdən, doğrudan da doludur Messenger-im. Mən dünən iyunda yazılan mesaja cavab verdim. Üzr istəyirəm də, yəni məni də başa düşün. Lalə Qasımova, mənim də sualıma cavab yazın, zəhmət olmasa. Lalə xanım, sizin sualınızı axtarıram, yuxarı sarıram. Görmürəm, təəssüf ki. Kəmalə Mehdiyeva, sual. Xahiş edirəm, Aliyeva xanımın Rusiyada gəlişinə münasibətiniz və bilgiləriniz. Aliyeva xanımın, xanım bilmirəm söhbət kimdən gedir. Kəmalə xanım, siz bunu aydınlaşdırın mümkündürsə. Bir saniyə, bu Lalə xanım, mən sizin sualı görmürəm axı. Niyə görə ola bilər bu? Lalə Qasımova, mənim sualıma cavab yazın zəhmət olmasa. Bu, sonradan yazdığınızdır. Yəqin ki, mən sizin cavabı qaçırdım, yuxarı baxıram, görmürəm. Görmürəm bu sualınızı. Təkrar yazın, Kəmalə Mehdi. Bunu oxudum. Yəni, Rafael Periyevi nəzərdə tutulur bloger. Anladım, İqbal Aslanov. Mən bu barədə çox şey bilmirəm, çox üzr istəyirəm. Ona görə, yəni, oturub, yəni, boş-boş danışmaq istəmirəm. Bu məsələ, bilirsiniz, mənim diqqətim müəyyən yerlərə parçalanır. Müəyyən, başlayın, dostlarım da mesaj yazırlar WhatsApp-dan, ona görə diqqətim ona yayınır. Mənim diqqətim çox yerə parçalanıb. Mən tək işləyirəm, bunu bilirsiniz. Və mən diqqətimdə bir neçə məsələ saxlamaqda çətinlik çəkirəm. Yəni, bir neçəsini saxlayıram da, amma hamısını yox, mümkün deyil bu. Ona görə, yoxsa mən ya hər bir məsələdən az-az səthi-səthi nəsə biləcəm, ya da bir məsələnin dərininə gedəcəm. Ona görə, bağışlayın, Rafael Periyev məsələsi mənim diqqətimdə, necə deyim, mənim indiki şüurumda, indiki vəziyyətimdə ən birinci, ən başlıca məsələ deyil. Amma bu hər an dəyişə bilər. Bunu sizə söz verirəm ki, yəni bu məsələyə də baxacam. Üzr istəyirəm, bu başqa, bu Köln. Köln fincanına qayıdacağı deyəcəm. Köln, Koblenzdən. Lalə Qasımova, bəli, Lalə xanım, sualınızı təzdən yazın, xahiş eləyirəm və əvvəlinə sual sözünü yazın. Mən o sualınızı tapanmadım. Mən Köln şəhərinə getmişəm, Koblenzdən, çünki Koblenzdə dostlarım yaşayır. Onları ziyarət edəndən getmişəm Kölnə. İndi Koblenz o boyda böyük şəhər deyil ki, onun öz Starbucks fincanı olsun. Amma Kölnün var
Və bu fincanı görəndə həmişə görürəm. Başlayın. Ты можешь Сади написать, чтобы что я в эфире, чтобы она мне в WhatsApp не писала сейчас, секунду. Спасибо. Ha, dostum, daima hazır. Mən sizin suallara qaçırıram. Çox üzr istəyirəm. Məsələ budur ki, Koblenz şəhərinə getmək yəqin ki lazım olacaq yaxın zamanda. Nasim Cangirov. Okay, Nasim bəy. До скорого. Вы идете в блок. Окей. Блокланды. Окей. Qayıdaq mənim söhbətimə. Koblenz şəhərindən danışırdım. Koblenz-ə getmək lazımdır yəqin ki, çünki bütün bu hadisələr indi Koblenz-dən cərəyan edir. Belə, başlayın. Bir abırsız mesaj yazıldı orada. Mən həmin bu dostumuzu blokladım. İndi ona uğur diləməkdən başqa bizə heç nə qalmır. Ona uğurlar diləyirik. Aha, indi mesajlara baxıram təkrar. Sual: Mehriban Əliyevanın prezidentliyə hazırlaşma məsələsinə və Mehman Hüseynovun namizədlik məsələsinə necə münasibət bildirirsiniz? Mehman Hüseynovun. Jurnalist Mehman Hüseynovun. Hə, nəysə, mer məsələsində. Mehriban Əliyevanın prezidentliyə hazırlaşma məsələsi. Bu uzun məsələdir və çoxdandan olan bir məsələdir. Mənim zənnimcə, yəni burada müxtəlif fikirlər və anlayışlarım toqquşur bir-biri ilə. İcazə verin, izah edeyim. Azərbaycanın təmizlənməsi və düzəlməsi üçün bütün sülalə, ay arvadı gəldi, əri getdi, qardaşı gəldi, oğlu gəldi, o getdi, bu getdi. Bu oyunlar qurtarılmalı və bunlar hamısı cəhənnəm olub getməlidirlər. Bu bir tərəfdən. O biri tərəfdən məni çox və çox narahat eləyən və düşündürən budur ki, onların yerinə kimlər gələcək? Təbii ki, hökumət dəyişəndə ölkə çalxalanacaq. Bizim hökumət, onun heç bir millətçi hissi yoxdur. Yəni, bu millətçi yaxşı anlamda deyirəm. Və mən qorxuram ki, Qarabağ problemindən istifadə edəcəklər 1-2 rayonu, 3 rayonu, 4 rayonu yenə də ermənilərə verəcəklər ki, gəlin götürün. Ki biz də görək ki, ölkə əldən gedir, yenə də bunlar qayıtsın. Burada çox ciddi, çox uzun vadədə siyasi oyunlar olacaq. Mehriban elə-belə gələ bilməyəcək, onu yaxşı bilir. Ona görə mən qorxuram ki, Qarabağ problemini ortaya atacaqlar təkrar. Onun gəlməsini istəyirəmmi? Yox, istəmirəm. Yox, istəmirəm. Niyə görə? Çünki bəsdirin. Mən bunlardan bezmişəm. Mənim cavanlığım gedib. Mən Azərbaycanda müsbət dəyişikliyi gözləyə-gözləyə. Mehriban idarə edə biləcəkmi ölkəni tək? Bilmirəm. Ola bilsin ki, eləyər. Yəni, burada, necə deyim, cinsəlçilik məsələsi deyil. Qadındır deyə mən ona hörmət eləmirəm, ehtiram eləmirəm. Yox. Əslində, mən Azərbaycanda qadın prezidenti görmək istərdim. İstərdim. Nə olar ki? Nə olar ki? Mən əminəm ki, qadın bizim ölkəmizi heç də kişidən də pis olmayan şəkildə idarə edə biləcək. Mən buna tamamilə inanıram. Amma bu Mehriban Əliyev olmalıdırmı, yoxsa yox, bilmirəm, heç də inanmıram. Mehman Hüseynovun anladığım qədər namizədliyini mer məsələsinə vermişdi, vəzifəsinə. Nə var ki burada pis? Burada pis nə var ki? O Hacı Baladan pis olmayacaq ki hər halda. Yox. Jurnalistdir. Anladığım qədər gəncdir. Mən onu tanımıram şəxsən, amma onun azadlığa buraxılmasına çox sevindim. Mənim həmkarımdır ən azından. Niyə görə olmasın? Niyə görə olmasın? Dediyim kimi, Hacı Bala standartı o qədər plintusun altına salıb ki, indi hər kəs mer ola bilər. Mən onu demirəm ki, Mehman Hüseynovun xüsusi bacarığı, biliyi yoxdur. Onun idarə etmə, necə deyim sizə, idarə etmə təcrübəsi varmı, yoxsa yox, bilmirəm. Mənim zənnimcə, bu boyda böyük şəhəri idarə etmək üçün insanda gərək idarə etmə təcrübəsi olsun. Onda varmı, yoxmu, bilmirəm. Onun nə kimi təhsili var, yox, bilmirəm. Bunları bilmədən
Mən bu məsələyə bir mənalı yanaşa bilmərəm. Amma namizədliyini irəli sürməyə hər bir haqqı var. Ya anladığım qədər bu haqqdan istifadə edir. Nə var ki burada? Bir şey görmürəm mən. Kim bir hafizəyə malik olanları başlayın, basıb buranı deyəsən. 2 megabayt Michelangelo Ludovico Simoni. 2 megabayt hafizəyə malik olanlar basıb buranı deyəsən yazır. Cəmal Cavad, vaşımı drugu privet, təşəkkür edirəm. İndi bir saniyə sual. Kemalə Mehriban Əliyevanı oxudum. Lalə xanım, sizin sualınızı gözləyirəm. Olsa oxuyaram onu, görmürəm hələ. Vaşımı drugu privet, bunu oxudum. Başlayın, bunlar bir də etikadan kənar yazanlara aid edirəm. Pis düşünməyin. Anladıq sizi Michelangelo bəy. Bələdiyyə seçimlərinə Cəmal Cavad, mən düzgün başa düşdüm deməli. Meri yox, bələdiyyə nümayəndəliyinə. Təbii ki, okey, düzəltdin, düzəliş gəldi. Anladım. Çox gözəl fikirdir, niyə görə olmasın? Niyə görə olmasın? Jurnalistlər ölkəni ən azından başa düşməlidirlər. Cəmaatın maraqlandığı məsələlərdən ümumiyyətlə xəbərdar olmalıdırlar. Və mənim zənnimcə, bələdiyyə seçimləridirsə, irəli sürsün. Ümumiyyətlə, mən seçkiləri... Bu məsələdə biraz ziddiyyətli fikirlərim var. Bir tərəfdən mən seçkilərin keçilməsinə, düzgün, şəffaf keçilməsinə inanmıram. Azərbaycanda yaşayırıq, yəni vəziyyəti bilirik. Hökumətin nə oyunlardan çıxacağını gözü önünə gətirə bilirik. Amma digər tərəfdən seçkiləri görməzdən gəlməklə, baykot etməklə ölkədə heç nə dəyişməyəcək. Bu da var. Ona görə Mehman Hüseynova uğurlar lazım olsa, mən gəlib onun kampaniyasında könüllü işləyərəm. Mən tutub basmasalar, mən ona Kürdaxanı Ekspres deyirəm. Yəni, təyyarədən birbaşa Azalın Kürdaxanı Ekspreslə Kodşer sazışı var. Lə düz təyyarədən götürürlər səni, avtobusa aparırlar Kürdaxanıya. Mən belə deyirəm buna. Lalə Qasımova sual. Əvvəl çox sağ olun, biz sizin düzdən aşağı baxıb Green Card'a yazıldıq. Bizə düşməsə Amerikaya ya da ki, Avropanın hər hansı bir ölkəsinə qanuni yolla yaşamağa necə getmək olar? Lalə xanım, qanuni yollardan soruşursunuz. Bu barədə danışa bilərəm açıq. Qeyri-qanuni yolları bilmirəm, bilmək istəmirəm və bu barədə danışmaq olmaz. Mənim zənnimcə etikaya uyğun deyil. Amerikaya qanuni yollarla gəlməyin anladığım qədər çox az yolu var. Birincisi, ya iş sizi gətirməlidir, yəni sizdə belə bir istedad, bilik, vərdiş olmalıdır ki, Amerikada, Amerika vətəndaşında ya Amerikada yaşayan qeyri vətəndaşda olmasın bu. Onda şirkət sizin adınıza müraciət edir. Yanılıramsa üzr istəyirəm, mən yəni mühacirət vətili deyiləm. Biz bir mühacirət vəkilinə müraciət elədik ki, gəlsin bizdə danışsın, bu barədə istəmədi, ona görə problem deyil. Anlayıram onu. Deməli, bu bir. İkincisi evlilik məsələsidir, üçüncüsü də green card uduşu. Başqa qanuni yol bilmirəm mən. Ya da ola bilsin ki, sizin burada qonlarınız yaşayır, ailənin birləşməsi üçün müraciət eləyirlər buradan, siz də gəlirsiniz bu yolla. Başqa yolu tanımıram. Təəssüf ki, üzr istəyirəm. Avropanı heç bilmirəm, çünki orada yaşamamışam. Onların mühacirət qanunları nə yerdədir, nə şəkildədir, bunu tamamilə bilmirəm. Yalan danışaram. Mən sualı göndərdim, burada görsənir. Lalə xanım, gördüm sualınızı, cavablandırdım. Əbdurrahman bəy, ölkə başı Siyavuşun həyat yoldaşını ambuzman təyin etməklə sizcə cəmiyyətdə hüzur... Ya, hüdür təpədən tüpürübmü? Ən azından adamın hüquq müdafiəsi sayəsində təcrübəsi olmalıydı. Əbdurrahman bəy, Azərbaycan kimi hərəmxanada, belə deyim də, yəni dövlətçilik, yəni dövlət idarə etmə üsulundan söhbət gedir. Hərəmxanadır, biabırçılıqdır, mən başqa cür deyərdim onu. Orada Azərbaycan hara, ambudsman hara? Azərbaycanda ambudsman sanki fahişə xanaya bir molla gətirməkdir ki, molla oradakilərə şey öyrətsin, əxlaq öyrətsin. Canım, Azərbaycan hara, ombudsman hara? Azərbaycan ombudsman eşidib ki, Afrikada, Rusiyada ombudsman institutu var, Avropaya oxşadırlar özlərini. Hə, gəl biz də ombudsman eləyək.
Axırda manla qurtarır. Ombudsmanlar da qadındır. Bu birincisi. İkincisi, nə insan haqqları ola bilər ki, ombudsmanın nə müstəqilliyi, nə rolu, nə bir şey. Ombudsman bilirsiniz harda yararlıdır ki, ombudsman hər hansı hakimiyyətin tərkibindən çıxarılır, tam şəkildə müstəqildir və onun dediyinə, onun yazacağı hesabatdan prezidentin özü qorxur. Ya ölkə başçısının özü qorxur, ya parlamentin özü qorxur. Ombudsman nədir? Onun bunun arvadı üçün indi gördük də, bunu artıq gördük. Kör-kör-gör-gör məsələsi. Onun bunun arvadı üçün sinikura deyirlər də, buna yalanın açılmış vəzifədir ki, hökumətin klientləri, İlham Əliyevin klientləri özünə güya bir məşğuliyyət tapsın, iş tapsın, maaşı gəlsin. Ombudsman hara, Azərbaycan hara? Nə danışırsınız siz? Yəni, oyundur bu, bu gülüncdür, buna reaksiya vermək. Mən oxumuşam statuskarda bütün bu yazıları, gülüncdür, gülməlidir, düzdür. Amma, necə deyim sizə, yəni buna vaxt sərf etmək belə gülüncdür, bu barədə danışmaq belə gülüncdür. Tofiq Yaqublunun Milli Şuraya sədr vəzifəsinə gətirilmə məsələsinə münasibətiniz. Cəmal Cavad. Ha, siz mənə deyəsən, söydürmək istəyirsiniz. Amma deyim, sual verildisə deyəcəm. Mən bu xəbəri Ramiz Yunusun səhifəsində gördüm. Yəni, mənə irad tuturlar ki, arvadı sözünü istifadə etməm. Mən o günləri bu barədə danışdım. Mən dedim ki, ümumiyyətlə, mənim anama ya nənəmə arvad sözü desədilər, başlarını kəsib, ayaqlarının arasına atardı yerə. Amma mənə izah etdilər ki, bu sözdən istifadə etmək olar, çünki kiminsə yoldaşı, həyat yoldaşı arvadıdır. Mən üzr istəyirəm bu sözdən istifadə etdiyim üçün, həyat yoldaşı deyəcəkdim. Amma mən deyəsən, sizin sualı oxudum. Ən layiqli adam bu işə Oktay bəy idi, inşallah olar Əbdurrahman Sənani. Yəni, ombudsmandan gedirsə söhbət, mən tamamilə razıyam sizinlə. İnşallah, Oktay bəyə, ona aid, onun vəziyyətinə aid bütün dediklərimi təkrarlamaq istərdim. Amma indi müxalifət deyəsən, öz problemləri ilə məşğuldur. Və bilirsiniz nə maraqlandırır məni? Qaydaq o mühacir söhbətinə. Nəinki hökumət? AXCB də biraz susub. Yox, sizə elə gəlmir. Biraz susqunluq içində yaşayırlar. Son sualı unutmamaq üçün, yəni elə çıxmasın ki, mən söhbəti furradıram, Tofiq Yaqublu məsələsinə toxunmaq istəmirəm. Cəmal Cavad, üzr istəyirəm. Sizin verdiyiniz suala belə cavab verəcəm. Mən bu xəbəri Ramiz Yunusun səhifəsində gördüm ilk öncə və orada Ramiz Yunus, Cəmil Həsənliyə belə iltifat yağdırırdı ki, bizim dahi, bizim öndə gedən. Mən bu statusu tapıb oxuya bilərəm sizə. İstəyirsinizsə, mən tapım oxuyum. İstəyirsinizsə, siz özünüz tapın oxuyun. Mənə 1-2 saniyə tanısanız, bunu oxumağım daha normal olar, nəinki bunu sizə indi təkrar deməyim. O qədər hadisə cərəyan eləyib ki, mən... Aha, gördüm. Hə, bu arada İranla, bəsicilərlə, bəsicilərin döyülməsi haqqında video yaymışam, xeyli paylaşılıb. Bunu da sizə deyim, mənə İran mühacirləri yazıblar ki, bu video 10 il bundan əvvəl çəkilib, 2009 prezident seçkiləri ərəfəsində. Ona görə üzr istəyirəm, mən bilmirəm, mənə video göndərdilər, dedilər, indi çəkilib. Mən İranı nə bilirəm, nə tanıyıram, nə şey, gördüm yazarsınız ki, mən taparam, amma mənə də maraqlı gəldi, mən də özüm də axtarmaq istəyirəm. Bütün bu müsavat məsələsi baş verəndə, görürsünüz, milyonlarla status yazılıb burada, milyonlarla şey var. Aha, tapdım. Noyabrın 19-u yazmışam. Bağışlayın, o qədər yuxarı sarmalı oldum ki, güya ötən il yazmışam. Noyabrın 19-u statusudur bu məsələ ilə bağlı. Ona görə bu gündəyik ki, Cəmil Həsənli dırnaq arası dəyərli ziyalımızdır. Bu dəyərli ziyalımız məsələsini Ramiz Yunus yazmışdı. Mən də ondan stat gətirərək yazdım. Tofiq bəyə sözüm yoxdur, hörmətim sonsuzdur. Amma müsavatı da Milli Şuraya gətirmək üçün sanki bir dırnaq arası rüşvət iyisini tuturam bu təklifdən.
müsavatın öndə gedən üzvü partiyanın təmsil olunmadığı quruma başçılıq etməsini mənə anladın lütfən. Deyəsən Cəmil, dəyərli ziyalımız müsavatın zəifliyini hiss edərək partiyanı daxildən parçalamaq istəyir. Bu, mənim yazdığım statusdur, 4 gün bundan əvvəl. Və bu fikrə indi də qatılıram. Yəni, Tofiq Yaqublu müsavatın öndə gedən şəxslərindən biridir. Çox insan onun dürüstlüyünə and içir, mən onun dürüstlüyünə tam şəkildə inanıram. Tofiq Yaqubluya mənim şəxsən hörmətim sonsuzdur. Bunu dəfələrlə efirdə demişəm, baxmayaraq ki, o bizim efirimizə gəlmir. O biri bizim efirimizə gəlmir, çünki məndən küsüb. Məndən də küsməyini mən anlayıram, anlayışlı qarşılayıram. Onun fikirlərlə razı deyil, fikirləri ilə razı deyiləm, amma anlayışlı qarşılayıram, bunu da deyim, demiş olum. Niyə küsüb? Çünki mənim bəzi həmkarlarımın peşəkarlığına inanmıram və mən yəni bəzi bizim siyasi xadimlərimizə irad tuturam. Ona görə küsüb məndən, normaldır bu. Mən əminəm ki, burada şəxsi bir məsələ yoxdur. Burada sadəcə hər ikimizin mövqelərimiz ayrıdır. Ona görə şəxsən mən onun dediyinə, sözünə, hər bir sözünə hörmətlə yanaşıram. İndi baxın, Cəmil Həsənli nə oyun oynayır burada? Tülkülü edir. Mən buna tülkülü yazdım. Tülkülü yazanda da Ramiz Yunus bütün mənim mesajlarımı, şərhlərimi pozdu. Özü bilər, problem deyil. Öz səhifəsidir. Tam şəkildə özü bilər. Tülkülü nədən ibarətdir? Bunlar uzun müddətdir ki, müsavatı da Milli Şuraya gətirmək istəyirlər. Çünki Milli Şura indi AXCB-nin qurumudur. Nə desələr, necə oynatsalar, hansı tərəfdən baxsanız, buna AXCB-dir bu, Milli Şura. Bir-iki nəfər var ki, AXCB-nin üzvü deyil, bunu da proforma saxlayıblar belə. Cəmil Həsənli, yəni mənim ona hörmətim yoxdur. Heç bir dərəcədə hörmətim yoxdur. Mən ona hörmət elədim, neçə dəfə əl uzatdım, hətta müsahibə haqqında müraciət də elədim bu ilin sentyabrında. Cəmil Həsənli öz, yəni məcazi mənada əlimə tüpürdü. Özü bilər bundan sonra. Yəni, hörmət qarşılıqlı anlayışdır, başa düşürsünüzmü? Yəni, mənə hörmət etməyən şəxsə mən necə hörmət eləyəcəm? Bu, çox maraqlı məsələdir. Cəmil Həsənli tülkülü eləyir. Bunlar uzun müddətdir ki, müsavatı gətirib, yəni, quyruğundan mı, qulağından mı, əlindən mi dartıb, Milli Şuraya gətirmək istəyirlər və müsavatda buna müqavimət göstərilir. Digər tərəfdən, heç kim üçün Amerika kəşf etmirəm və ya sirr açmıram ki, Tofiq Yaqublunun AXCP-yə mövqeləri çox yaxındır və bu da müsavatçıların bəzilərinin arasında necə deyim sizə şey yaradır. Yəni, şübhə də demirəm, gərginlik yaradır. Yəni, bir partiyanın üzvü o biri partiyanın başçısından pərəstiş etdiyini yəni, xoş qəbul etmirlər. Mən də etməzdim, təbii ki, üzv olsaydım, onların üzvü olsaydım. Amma kənardan baxıram yenə də. Mənim bu oyunda öz marağım yoxdur. Heç bir marağım yoxdur əslində. Cəmil Həsənli də indi bir tülkü variantı düşünüb ki, bir tərəfdən müsavatı belə, necə deyim sizə, belə xox gəlib müsavatı küncə soxmaqdır bu. Çünki baxın, sizin Tofiq Yaqublu gəldi Milli Şuranın başçısı oldu. Necə ola bilər ki, siz üzv olmayasınız? Ya müsavat, yəni müsavatın qarşısında seçim qoyulur da, bundan sonra bu baş versə əgər. Ya müsavat Tofiq Yaqublun ardınca getməlidir, Milli Şuraya qoşulmalıdır. Ya müsavat Tofiq Yaqublunu ya ona töhmət verməlidir, ya onu, o da müraciət etməlidir ki, bu vəzifədən istefa ver. Ya da deməlidir ki, bizim sıralardan çıx. Yəni, bizim təmsil olunmadığımız qurumda sən necə başçılıq edə bilərsən? Yəni, bu mənim zənnimcə, hər bir ehtimalda xalq cəbhəsi udur bundan, müsavat uduzur. Ya öz dəyərli üzvünü itirəcəklər, ya belə bir çox qəribə vəziyyətdə qalacaqlar ki, bizim dəyərli üzvümüz keçdi Milli Şuranın başına, biz neynirik? Ya da onun ardınca Milli Şuraya qoşulmaqla yenə də AXCP-nin dərmanına su tökmüş olacaqlar. Xanımlar, canablar, bunu unutmayaq ki, normal sağlam bir ölkədə rəqabət olmalıdır. Siyasi partiyalar arasında da o cümlədən. Yəni, bu partiyalar biri-biri ilə rəqabət aparır, ideoloji rəqabətdir bu.
Və kimsə udacaq, kimsə uduzacaq. Ona görə Cəmil Həsənlinin bu hərəkətinə mən tülkülük deyirəm. Bu, əsl tülkülükdür, bu əsl oyundur. Sual sizə ABŞ reallıqlarında demokratsız ya respublikaçı Cəmal Cavad. Cəmal bəy, bu artıq müsahibə oldu, sizə şəxsən verdiyim müsahibə. Yəni, suallarınızı salamlayıram, çünki gözəl suallardır. Mən demokratam. Hətta mən belə deyim, mən demokratdan xeyli sol, demokratik partiyadan xeyli soldayam. Yəni, Amerika reallığına görə belə şərti deyəlim ki, demokratam, indiyənə kimi həmişə demokratlara səs vermişəm. Respublikaçılara necə səs verə biləcəm, bilmirəm, mümkün deyil mənim zənnimcə. Və əslində, mənim demokratlara iradlarım odur ki, onlar yetərli qədər solda deyil. Bu mənim Amerika reallığında siyasi mövqeyimdir. Baxıram, suallar varmı? Abil qızı salam deyir. Abil qızı, salam eləyəkim. Adınızı artıq bilirəm, amma burada yazmırsınız deyə. Sizi belə salamlayıram, burada yazdığınız kimi. Lalə Qasımova, çox sağ olun. Siz də sağ olun, xanım, suala görə. Abdurrahman Sənani, ən layiqli adam bu işə Oktay bəydi. Onu danışdıq artıq. Bəli, mən sizinlə tamamilə razıyam bu məsələdə. Bizdə hakimiyyət öz dırnaqarası, dərlilərin dırnaqarası, ziyalıların təyin edir, müxalifətdə eyni. Əbdurrahman bəy, təəssüf ki, sizinlə razılaşmaq məcburiyyətindəyəm. Tofiq Yaqublunun müsavat başqanı olsa necə olacaq? Bunu da təşviqi gedir. Rayis Sultanov, bu məsələyə mən qarışmaram. Necə ki, müsavatın daxilində seçkilər keçəndə məndən bir söz eşitdinizmi bu barədə? Yox. Mən öz obyektivliyimi və bitərəfliyimi saxladım. Mən heç birin ünvanına təbliğat aparmadım. Hər üçü ilə də debat aparmaq istəmişdim. İzolda xanıma verdilər, çox yaxşı da elədilər, çox yaxşı da alındı. Hər üçü efirmə gəlmədi deyə ayrı-ayrı namizədlərlə danışmadım bu ərəfədə. Sırf elə seçdiyi ilə bağlı. Baxın, ya hər üçü gələcəkdi düz danışağa, ya heç biri. Yəni, mən görəndə ki, üçü də cavab vermədi, yəni onların arasında Tofiq Yaqublu gəlmədi, mənə dedi ki, mən sizin efirinizə gəlmərəm. Ona görə mən başqa iki namizədə verdiyim, yəni göndərdiyim xahişləri geri çəkmiş oldum, yəni məcburiyyətindəydim. Necə olar, yəni mən üç namizədindən ikisi ilə danışıram, yəni biri ilə danışıram, bu düzgün deyil mənim sənimcə. Ona görə mən müsavatın başına kim gələcək, kim gəlməyəcək, nə olacaq, kim istefa verəcək, kim verməyəcək, bu məsələlər tamamilə müsavatın daxili məsələsidir. Mən, necə deyim, fövqəladə indi gözümə gətirə bilmədiyim bir məsələ, məsələn, yəni inandığım bir ölkədə məhkəmə prosesində müəyyən bir şəxs günahkar tapılsa, desələr ki, filan kəs günahkardır, bunu inandığım bir ölkədə, ölkənin məhkəməsi desə, onda ola bilər ki, mən bir çağırış edərəm. Amma hal-hazırda mən susuram, kənardan baxıram, amma mənim mövqeyim də ortalıqdadır. Azərbaycan demokratik ölkə olsaydı, başlayın pıçıldayaraq oxuyuram bunu, Azərbaycan demokratik ölkə olsaydı, bura bir dəfəlik qayıdardınız mı, Vəfa Qasımova? Əlbəttə ki, qayıdardım. Mən sizə belə bir şey deyim. Azərbaycan demokratik ölkə olsaydı, mən oradan gedməzdim. Cəmal Cavad, çox sağ olun, İsmail bəy, suallarıma cavab verdiklərinizə görə mən sizə təşəkkür edirəm. Dediyim kimi, suallarınız çox gözəlidir. Kəmalə Mehdiyeva, sizin fikrinizə hörmətlə yanaşıram, amma səhv siz Yaqublunun müsavat başqanı olması ilə bağlı. Yenə də mənim Yaqublunun müsavat başqanı olması olub olmaması ilə bağlı heç bir fikrim yoxdur. Bu fikir müsavatın üzvləri tərəfindən verilməlidir. Aidiyyəti olmayan jurnalist tərəfdən yox məncə. Bəy Cəmil və Əli cütlüyü Azərbaycan siyasətinə yenilik gətirə bilərmi? Sual 2. Azər Freedom və AXH haqqında apardığı siyasətə nə cür baxırsınız? Vüsal Əkbərov, təşəkkür edirəm. Cəmil və Əli cütlüyü Azərbaycan siyasətinə yenilik gətirə bilərmi? Gətirə bilsəydi, gətirərdi. Bilmirəm kimdən utanırlar. Bəlkə əlqışlayaq, əlçalaq gətirsinlər. Bilmirəm. İkinci sual. Azər Freedom və AXH onların siyasətinə nə cür baxırsınız?
Azer Freedom'a bir dəfə bu yaxınlarda baxmışam, mənə müraciət ediblər, sağ olsunlar. Bizim videomuzu öz portalında paylaşmaq istəyiblər, sual verdilər ki, olarmı? Dedim, olar. Əgər redaktəsiz eləyəcəksinizsə, redaktəsiz götürdülər, elədilər, sağ olsunlar, mən ona baxdım. Dediyim kimi, başqa kanallara baxmaq imkanım olmur. Olmur niyə görə ki, unutmayın ki, mən bu işi görürəm, bu tam... Məni işdən qovacaqlar yaxın zamanda, əlimi uzadıb gələcəm sizə hamınıza. Çünki bu iş, yəni, halbuki heç bir pul gətirmir bizə. İndi məni ittiham eləyiblər, YouTube-da yazıblar ki, siz pul naminə kanal açmışsınız. $120 qazanmışıq 7 ayda. Təşəkkür eləyirəm hamınıza. Yəni, vallahi cəfəngiyyətdə adam gülür artıq. Ona görə mən başqa kanalları izləməyə vaxtım olmur mənim. Mənim öz kanalıma vaxtım olmur ki, mən öz proqramlarıma təkrar baxım ki, orada nə səhvə yol vermişəm. Qaldı ki, indi başqa kanallar. Azərbaycan Xalq Hərəkatı haqqında ümumiyyətlə baxışlarım yoxdur, çünki heç nə bilmirəm, açıq etiraf eləyirəm. Hələ ki, mənim, necə deyim, diqqət yəni, alanıma, sahəmə girməyib bu məsələ. Baxaram, bir şey düşünmüş olsam, deyərəm sizə. Freddy Buck, sual rəqabət fərq əsasında yaranır. Sizcə, müsavat və AXCP arasında siz nə prinsipal fərq görürsünüz? Rəqabət fərq əsasında yaranır. Mən sizlə tamamilə razıyam bu məsələdə. Onların arasında fərqi nədə görürəm mən? Ola bilsin ki, yanılıram, bu mənim şəxsi fikirlərimdir. Xalq cəbhəsi həddindən artıq çox geniş çətir yaradıb. O çətirə həmi... Mənim liberal demokrat saymadığım dindarlar da daxildir. O çətirə millətçilər də daxildir. O çətirə hər kəs daxildir, amma Əli Kərimli liberal demokrat dəyərlərdən danışır. Əli Kərimliyə sual verərdim bizim efirimizə gəlsəydi. Sizin zənninizcə, sizin partiya üzvlərinizin neçə faizi sizin bu liberal demokrat adlandırdığınız dəyərlərə inanır? Məncə o qədər də çox deyil onlar. Yəni, nə liberal demokrat dəyərlərdən söhbət gedirsə AXCP-də, əgər ki, sizin belə bir troll komandanız var. Bu troll mexanizmləri, onlar qeyri-demokratikdir. Əgər sizin hədəfiniz demokratiya olsaydı, siz bu cür mexanizmləri yaratmazdınız. Çünki bu cür mexanizmlər demokratik cəmiyyətdə işləməz, onların işləməsi üçün heç bir səbəb də yoxdur. Siz sabah hakimiyyətə gələndə bu qeyri-demokratik prinsipləri başlayın, strukturları yığışdıracaqsınızmı? Yox, əlbəttə ki, daha da güçləndirəcəksiniz. Bugün sizin adınızdan, şuurdan, öz şuuru olmayan, öz şuurundan keçirmədən, öz vicdanından keçirmədən ona hücum elə, buna hücum elə adamlar varsa əgər, bugün internetdə hücum eləyirlərsə, siz sabah hakimiyyətə gələndə onlar necə hücum eləyəcəklər insanlara? Artıq fiziki hücumlardan söhbət getmirmi? Yəni, bu mənim fikirlərimdir. Müsavatın bu məsələdə mən indiyənə kimi hələ troll hücumları görməmişəm, baxmayaraq ki, müsavatın, görmüşəmi, çox fərdidir, çox cüzidir, bir-iki dənədir. Yəni, xalq cəbhəsi məsələsində ki, sanki sən bir divarla üzləşirsən, üstünə gəlir belə divar, belə bir şey yoxdur hələ. Bəlkə komanda verirlər, o günləri Arif Hacılının paylaşdığı bir gizli qrupdan bir statusu yayımladıq düz danışaqda. Orada deyilirdi ki, irtica bizə hücum eləyir, sosial şəbəkələrdə hücum gedir. Yəni, çağırışıdır, yəni üstü örtülü Arif Hacılının tərzində başlayarsınız. Belə, çox üstü örtülü, çox mədəni şəkildə belə bir çağırışıdır ki, bizə irtica hücum eləyir, gedin onların cavabını verin. Sonra danmadılar, sonra demədilər ki, yəni bu biz deyilik, dedilər ki, burada heç bir qeyri-qanuni bir çağırış yoxudur. Qeyri-qanuni çağırış yoxudur, amma bu koordinasiya edilmiş bir şeydir də, yəni kampaniyaydı. Başa düşürsünüz mü? Yəni hələ ki, bu müqayisədə mənim gözümdə müsavat qalib gəlir. Mənim gözümdə, şəxsən İsmail Cəlilov fərdi vətəndaşın gözündə müsavat qalib gəlir. Çünki heç olmasa bir az abırlı davranırlar. Bu hər an dəyişə bilər, cənablar, xanımlar. Hər an dəyişə bilər, mən uşaq deyiləm. Sabahları biz müəyyən başqa faktları açıqlasaq, onları sübut edə biləcəyimiz şəkildə açıqlasaq, halbuki var hələ açıqlamırıq, çünki sübutlardan dəmir, beton şəkildə əmin olmaq istəyirik. Sonra deməsinlər ki, iftira ilə məşğulsunuz.
Biz onları açıqlayandan sonra bizə hücumlar nə şəkildə keçiriləcək, gerçəkləşdirəcək, bunu Allah bilir. Və o vaxtı görərik. İndiki ana mənim cavabım belədir. Məncə, biraz uzun oldu, amma başa düşdünüz. Tolus Dağıyeva, Cəmil Həsənli düzgün hərəkət etdi. Tofiq Yabqublunu Musavat Başqanı görmək istəyənlər çox idi. Amma seçilməyə imkan vermədilər. Tolus xanım, bu sizin fikrinizdir. Oxudum onu, anladım. Bəy Xocalının il dönümünə az qalıb, Babışda bu haqda tədbir olacaqmı, Kəmalə Mehdiyeva? Ola bilsin ki, olacaq. Bu tədbirin içində səfirlik və ya rəsmi orqanlar varsa, mən o tədbirdə iştirak etməyəcəm. Digər tərəfdən, bu yaxınlarda Konqres qabağında, bilirsiniz, bu Amerikadakı Azərbaycanların vəhdədindən danışır, vəhdədindən, birliyindən. O günləri burada tədbir keçiləndə xahiş elədim bir neçə nəfərə, yazdım ki, tədbirin vaxtı və yeri müəyyənləşdiriləndə mənə xəbər verin, mən də gəlim. Heç biri zəng vurmadı, heç biri demədi. Başa düşürsüz? Yəni, elə bilirsiniz, Azərbaycandan çıxanda fərqli olur. Yox, eyni şeydir. Abdurrahman, baxmasanız yaxşıdır, AXH-yə daha bir klubdur. Başa düşdüm, Abdurrahman bəy. Vüsal Ələkbərov bəy, AXH 30 noyabr Qarabağ mitin qərar vermişdi, buna münasibətiniz. Yaxşı eləmişdi, mitin qərarı vermişdi. Nə qədər çox mitin olsa, o qədər də çox İlham Əliyevin qapısı döylər, sarsılar, bəlkə İlham Əliyev çaşıb düzgün bir hərəkət eləyər. Mən mitinglərə çox müsbət yanaşıram, amma eyni zamanda bunu bilirəm ki, xalq döyüləcək. Bunu bilirəm ki, hökumət azğınlaşıb, başa düşürsünüz. Oktay Gülalıyevi oturduğumuz yerdə, göz qabağında, günü gün ortaçağı, bu cür hadisə törətdilərsə, mən buna inanıram. Mən bunun belə təsadüf olduğuna inanmıram. Nə oldu birdən-birə? Nə oldu birdən-birə? Nağıl danışırlar bizə. Əgər Oktay bəyi bu cür şəkildə sıradan çıxartdılar, indi siz baxın ki, hətta bunu deyim, mən bir neçə qərb mediasına müraciət eləmişəm bu məsələ ilə əlaqədar. Bizi o qədər gözdən salıblar, o cümlədən Avropada baş verən hadisələr sayəsində. O qədər gözdən salıblar ki, heç kim bu məsələ yaxınlaşmaq istəmir. Heç kim bu məsələni ciddiyə almır. Bilirsiniz, adamı necə yandırır bu? Mən bu debillərə başa salmağa çalışıram ki, acanım, burada ciddi cinayət baş verib. Başa çürsüzmü? Yəni, mən çox əsəbiyəm bu məsələdə, çox gərginəm. Amma mən bunun üstünə gedəcəm. Abil qızı, Oktay Gülalıyevin vəziyyətindən xəbəriniz varmı? Xəbərim yoxdur, mediadan oxuyuram. Bugün səhər, bizim vaxtla səhər, onun ailəsinə bir neçə saat əvvəl, onun ailəsinə müraciət eləmişəm suallarla. Bir saniyə. Yox, hələ cavab yoxdur. Şəxsən mənə hələ cavab gəlməyib. Cinayətdə başqa ad vermək olmaz. Abil qızı, bu hadisəyə cinayətdən başqa ad vermək olmaz, tamamilə razıyam sizinlə. Və bu cinayətə cavab verməyən Azərbaycan vətəndaş cəmiyyətini qınayıram. Qınayıram, dillərinizi soxmusuz bədəninizə. Qınayıram sizi. Oktay Gülalıyev sizin üçün az eləməyib. Bunu Azərbaycan vətəndaş cəmiyyətinə üst tutaraq deyirəm. Utanın. Utanın, hərəkətə keçin. Və dediyim kimi, hər bir partiyaya müraciət elədim. İndi başa düşürəm, partiyaların indi hal-hazırda tamamilə başqa prioritetləri varmış. Amma bir iş görsəniz, mən də sizə kömək eləməyə hazıram hər bir məsələdə. Oktay Gülalıyev məsələsinə gələndə ağ bayraq çıxarıram. Heç birinizlə, heç bir xislət içində olmaq istəmirəm. Oktay Gülalıyevin məsələsi həll olunmalıdır. Xanımlar, cənablar, biz özümüzə bundan sonra millət deyə bilmərik. Əgər ki, bizim xeyrimizə çalışan, bu qədər fədakarlıq göstərən insanın günü gün orta çağında, gözümüzün qabağında öldürülməsinə Allah günahımdan keçsin. Sağdır hələ, amma komadadır. Yəni, bu vəziyyətə gətirilməsinə üzr istəyirəm hamınızdan bu sözü işlətdiyimə görə. Yəni, biz göz yumsaq, sussaq, biz alçağıq.
Bunun əksini durun mənə indi sübut edin. Əgər ki, mənim yanıldığımı düşünürsünüzsə. Mənim sözüm yoxdur. Baxın, mən susurdum bu məsələdə. Hamısı qısılıb, hamısı içəri gizləniblər. Heç kim danışmır bu barədə. Mən anladığım qədər, ən azı mənim gözümə çarpmır. Bəlkə mən, inşallah, tək ki, mən yanılım, mənə xəbər göndərin ki, biz danışırıq, sən İsmail alçaqlıq eləyirsən orada. Xahiş edirəm, bu məsələni qaldırın. Qaldırın bu məsələni. Sabah onun yerində siz olacaqsınız. Bunu da düşünün. Rejimə bu cinayəti bağışlamayın. Elmar Hüseynovun öldürülməsi kimi cinayətdir bu. Bu debillər adamı öldürürlər. Başa düşürsüz. Bu debillər ölkəni məhv eləyirlər. Debildilər onlar. Onlar hamısı debildilər. Yaxşısı da pisi də. Düz deyirsiniz, Oktay Gülalıyev xalq arasında çox mübarizlik yaratdı, amma biz niyə beləyik? Biz ona görə beləyik ki, Tovuz xanım, biz ona görə beləyik ki, biz beləyik və ona görə belə bizim prezidentimiz var ki, biz beləyik. Başa düşürsünüzmü? Biz belə millətik. Biz buna layiqik. Kimsə o dəfə yazmışdı mənə ki, biz demokratik millətik filan bişmək. Biz demokratik millət olsaydıq, ölkəmizin başında İlham Əliyev kimi quldur olmazdı. Başa düşürsünüzmü bunu? Bu çox sadə fikirdir, xanımlar, cənablar. Biz demokratik meyilli millət olsaydıq, biz bişmiş, hazır bir millət olsaydıq, bizi bu cür şəkildə allatmazdılar. Üç qotur ağac arasında. Bizə deyirlər meşədir. Bu əslində üç qotur ağacdır. Üç qotur ağacda biz yolumuzu azmışıq, sapmışıq. Nə olan şeydir bu? Görmürsünüz siz həqiqətləri. Siz görmürsünüz ki, burada iqtidar müxalifət söhbəti deyil tamamilə. Siz görmürsünüz ki, bunlar ümumiyyətlə hər şey kukla teatrıdır. Siz bu kukla teatrının içində yaşayırsınız. Başlayın, güneydə gedən milli mücadiləyə dəstək verirsiniz mi? Sualı ki, Azərbaycan hakimiyyəti güney mövzusunda. Mən başa düşürəm millətçi qismimizi. Siz güneydə gedən proseslərə milli mücadilə demək istəyirsiniz. Bilirsiniz, ona görə sizə siyasətçilər nağıl danışır ki, siz özünüz-özünüzə nağıl danışırsınız. İranda baş verən hadisələr benzinin qiymətinə görədir. Orada milli mücadilə məsələsi yoxdur. İran azərbaycanlıların böyük əksəriyyəti özünü azərbaycanlı saymır, anlamır. Bu milli, necə deyim sizə, milli dərəkə yoxdur bunlarda. Başa düşürsünüz, siz bunu uydurursunuz. Və orada bir kiçik millətçi qismi var ki, sizə nağıl danışır, deyir, hə, biz baba, biz hamımız belə yox. Belə deyil sizə. O günləri burada bir tədbir vardı, bir dənə İranlı qadına yaxınlaşdım. Azərbaycanlıdır diyor ya. Azərbaycan dilində danışır. Deyirəm ki, xanım, İranda neçə nəfər Azərbaycanı var? Yəni, Azərbaycanı əhalinin sayı nədir? Deyir, baba, valla 10 mindən çoxdur. Nağıl danışmayın, özünüz-özünüzə. Nağıl danış, halva-halva qışqırmaqdan ağzının dadı şirin olmur. Nə milli mücadilə? Benzin qiyməti artıb. Nə vecdərinə? Şirazda milli mücadilə gedir, Bəndər Abasda milli mücadilə gedir, Tehranda milli mücadilə gedir. Nə nağıl danışırsınız? Nədən danışırsınız, siz? Rəşad bəy, mən sizin mesajınızı oxudum, xahiş edirəm də, yəni, necə deyim, mən iqtidara debil deyə bilmərəm, yəni müxalifətə hələ dilimdən çıxmır bu söz, yəni deyə bilmirəm, xahiş edirəm də, bu biraz təhqirdir, onu yığışdırın, xahiş edirəm, amma güldürdü məni. Nəysə, mən çox danışdım, mənim ən yaxın dostlarım deyəsən axırda gəlir, ayılıblar. Anamın bir sözü vardı, onu deyə bilmərəm burada efirdə. Bəlkə çox xahiş edirəm, Əliyevin hakimiyyətə gəlməsində kimdir günahkar? Əliyevin hakimiyyətə gəlməsində kimdir günahkar? Bunların bu üç aktdan ibarət ucuz, alçaq, gənc tamaşaçılar teatrına inanan millətimizdir. Əliyev, belə deyim, hakimiyyətdən getməmişdi belə. Həmişə hakimiyyətdə idi. Bizim gözümüzün qabağında başqa səhnə oynadılar.
Kimdir günahkar? Onu gedib gətirənlərdir günahkar. Onu gedib gətirənlər kimlərdir? Özünüz yaxşı bilirsiniz, məndən yaxşı bilirsiniz. Elman Fəttah bəy, salam. Sizə ayrıca bir salam. Axırda gəldiniz. Artıq mən yavaş-yavaş sağlaşmaq istəyirəm. Belə ki, xanımlar, cənablar, bu gün dediklərim məsələlər barədə düşünməyə çağırıram sizi. Az şey demədim. Xətai Həsənli, mən indi gəldim. Salam bəy, mən yavaş-yavaş gedəcəm. Əgər sual görməsəm. Mən çox məsələyə toxundum burada. Bu məsələlər barədə düşünməyə çağırıram sizi. Yenə də pis çıxmasın, bir təhqir kimi çıxmasın, şuurunuzu işlətməyə çağırıram. Biz valla oyuna gəlmişik bir millət olaraq. Dediyim kimi, bu əvvəlcə dediyim kimi bir məsələdir. Mən indi ayaqlarımın barmaqlarını suya bulayıram. Yavaş-yavaş bu məsələni indi-indi yaxından öyrənməyə başlayıram. İndi-indi yaxından təqiq etməyə başlayıram. Amma siz ki, bu reallığı yaşayırsınız son 20 il. Mən son 20 il tamamilə başqa reallıqda yaşamışam. Üç qotur ağac arasında bizi azdırıblar. Yolumuzdan sapdırıblar. Başa düşürsünüzmü? Ağaclar yarpaqlı olsaydı, deyərdim, hə də, bu ağacların arxasından heç nə görmürsün. Qoturdular, görürsən hər şeyi. Hər şey şəffafdır. Hə, mən sizə bir yuxu danışacaqdım. Çox maraqlı yuxudur. Mənim nənəmə sevgimin müəyyən, böyük hissəsi də ondan ibarət idi ki, nənəm bütün yuxularımı yozardı. Mən yuxu görəndə qaçardım nənəmin üstünə uşaqlıqdan bəri və yuxularımı danışardım ona. Çox qəribə yuxu gördüm dünənləri. Güya biz buradayıq, Vaşinqtondayıq, haradasa parking, böyük parkingdir, böyük belə bir ticarət mərkəzidir, parkingdir. Və mən sanki skateboard sürürəm. Ya bilirsiniz, burada uşaqları mindirirlər kartlara, gəzdirirlər, yəni qaçışırlar belə. Mən sanki belə bir cihazın üstündəyəm, nə də anlamıram. Yoxuşdan enirik belə, yuxardan aşağı. Bir də görürəm ki, qabağımda çox qotur, çox arıq tülkü qaçır. Tülkü qaçır. Bir də parkingdir də, bilirsiniz, işıq, yəni işıq gəlir, amma hər yer işıqlı deyil, qaranlıq yerlər də var. Mən də baxıram, deyirəm, bu nə olan şeydir, bu pişikdir, yoxsa tülküdür. Belə baxıram, görürəm ki, çox qotur, çox arıq tülküdür. Mən də istəyirəm, tutam. Ümumiyyətlə, mən qorxaram, tülkülərə yaxınlaşmaq olmaz. Burada qaçışırlar tülkülər, amma onlarda quduz olur hərdən, tülkülərdə, dələlərdə yaxın durmur insan. Mən də bu tülkünü qaçıb tutmaq istəyirəm, özüm-özümə fikirləşirəm ki, yazıqdır, gör, arıqdır, bəlkə tutum, evə aparım, yedizdirim bunu. Bu da məndən qaçır. Birdən-birə qarşımıza, mənim anlayışımda, yəni adam yuxuda çox şeyləri özü-özünə izah eləməyə çalışır, üç çaqqal çıxır. Biri çıxır, sonra ikisi, sonra üç çaqqal olur bunlar. Bunlar da tülkünün üstünə hoppanır hamısı, başlayır onu dişləməyə. Tülkü də qorxusundan dörd pəncə Xudayar Zəhrimarov olub. Yox, Xudayar deyil o tülkü. İndi sizə deyəcəm. Bu tülkü də dörd pəncəsi üstündə belə uzanıb, qulaqları da belə bükülüb qorxudan. Bunlar da onu cırmaqlayıb dişləyir. Mən də qaçdım bunların üstünə, qışqırdım. Dedim ki, bunlar çaqqaldır, bunlar məndən qorxacaq 100%. Görürəm, dönürlər, bunlar, bilirsiniz, ağlımda özüm-özümə deyirəm çaqqaldı, amma görürəm ki, çaqqala oxşamır. Qara burnu, bunlar, yəni, alabaşları oxşuyur əslində. Çox böyük belə bir heyvanlar olur birdən-birə. Alabaşdımı, canavardımı, nəsə belə bir qarışıq bir şeydir. Bunlar dönür, mənə dişlərini ağardır, hırlayır. Mən də başa düşürəm ki, yox, bu məsələnin axırı çox pis ola bilər. Və əlimdə belə bir uzun mikrofon kimi bir şeydir. İndi deyəcəksiniz ki, İsmail ya dəli olub, ya özündən uydurur. Valla özümdən uydurmuram, çox maraqlı yuxuydu. Uzun köynə 90-cı illərdə mikrofonlar olardı, 70-ci illərdə daha doğrusu. Bizdə evdə vardı, ona görə deyirəm. Köynə belə mikrofondur, səhnədə hərdən köynə kliplərə baxanda dururlara, belə ştativ, dəmir, ağır belə bir mikrofondur və üç ayağı var o mikrofonun, ştativin. Mən də onu belə tutmuşam və bilirəm ki, ayaqları itidir, niyə görəsə bilmirəm və başlayıram bu ayaqları ilə belə hərəkətlərlə bu çaqqalları döyməyə, vurmağa. İstəyirəm ki, ayağı ilə dəysin, çaqqal qaçsın. Çaqqallar da tülkünü dişləyirlər, cırmaqlayırlar.
Birini qovdum, ikisi qaçdı, biri qalıb. İndi qarşımda biri qalıb və çox belə ciddi şəkildə hırlayır mənə. Dişlərini ağardı, mən də qorxuram artıq. Bilirəm ki, axırı pisdir. Və başlayıram bu mikrofonla onu vurarkən, mikrofon, yəni mikrofon da dəmirdi nəsə, elə gedir ki, mən öz müvazinətimi itirirəm, başlayıram yıxılmağa. Və dedim ki, özümə yıxılsam, bu çaqqal səni, ya çaqqal deyə, nə yaratıqdır, nə məxluqdur, səni yiyəcək. Tülkü də qalıb orada. Amma tülküdən qopartdım onları. Və o anda ki, mən qorxdum ki, indi yıxılıram, bu çaqqallar mənim üstümə hoppanacaq, məni yiyəcək, parçalayacaq. O vaxtı qorxudan oyandım, dünən gecə. Oyanan kimi yuxularımı nənəm mənə həmişə deyib ki, yuxularımı oyanan kimi təhlil elə. Çünki oyanan kimi biləcəksən kim kimdir. Çünki şuur tamamilə oyanıq deyil. Mən bildim ki, tülkü demokratiyadır. Özüm özümə dedim, sonra gülməyə başladım. Dedim, tülkü demokratiyadır. Mənim üstünə ən Rəşad Məhmədov, siz məni bugün güldürürsünüz. Yox. Tülkü sizin dediyiniz, yazdığınız deyil. Mən anladım ki, tülkü demokratiyadır. Azərbaycandakı demokratiyadır. Çox arıq, çox zavallı, qorxaq, boynu, qulaqları bükük və hər tərəfdən parçalanır. Yoxdur sanki demokratiya. Və çaqqalların üçü kimdir? Çaqqal da deyil, bunlar yaqın ki, qurtdular. Bu üç qurt kimdir? Üçünün deməyəcəm sizə, amma biri mütləq hökumətdir. Və mənə ən çox dişlərini ağardan, hırlayan, hücum eləyən birisi hökumətidir. İkincisi və üçüncüsü kimdir? Bunu artıq siz fikirləşin. Mənim öz təxminlərim var. Amma bilin ki, bunu deyəcəm, bununla sağlaşıram sizlə. Bizim demokratiyamız çox zavallı bir durumdadır. Onu xilas etmək lazımdır. Hətta demokratiyanı deməzdim, çünki demokratiya yoxdur ortalıqda. Bizim demokratik gələcəyimizi, bu ehtimalı qorumaq lazımdır. Əli Həydər, salam. Bu demokratik gələcəyi qorumaq lazımdır. Bu inamı qorumaq lazımdır. Çünki bizim demokratik gələcəyimizə inamımız... Bu, həmin bu yazıq bir heyvana oxşayır. Biz onu bəsləməsək, biz onu qorumasaq, biz onu heç vaxtı görməyəcək. Bizim uşaqlarımızda gələcək, doğulacaq bir qul kimi və qul kimi yaşayacaq, qul kimi də öləcək. Necə ki, biz o ölkədən qaça bilməyən. Siz indi fikir verin ki, bir ölkədən nə qədər insan qaçmaq istəyir? Bu normaldır ya qeyri-normaldır sizin zənninizcə? Mənim zənnimcə qeyri-normaldır. Və bu, çox acınacaqlı fikirlərə sürükləyir məni. Salamat qalın, təşəkkür eləyirəm vaxtınıza görə, çox vaxtınıza apardım. Vaxtınız olsa, gələn dəfə, həftə sonu yenə də qarşınıza çıxaram, danışarıq. Öpürəm hamınızı, uğurlar. Dediyim haqqında mütləq, lütfən fikirləşin. Sağ olun.